5, 6 və 7 iyun tarixlərində Gürcüstanın Tbilisi şəhərində ölkəmizin Gürcüstandakı səfirliyində Azərbaycan vətəndaşlarına dövlət xidmətlərinin çatdırılması üçün səyyar asan xidmət avtobusu vasitəsilə xidmət göstərilib. Xüsusi avadanlıqlarla təchiz olunmuş avtobusla vətəndaşlar şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, sürücülük vəsiqələrinin dəyişdirilməsi xidmətlərindən yararlanıblar. Layihə vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi ilə Xarici İşlər Nazirliyinin birgə təşkilatçılığı, Diasporla İş üzrə Dövlət Komitəsinin dəstəyi ilə təşkil olunub. 500-ə yaxın vətəndaşın işi asanlaşıb. Səyyar asan xidmətin gələcəkdə digər ölkələrdə də keçirilməsi nəzərdə tutulub. Əsas məqsədimiz harada yaşamasından asılı olmayaraq vətəndaşlarımızın dövlət xidmətlərinə çatanlığını təmin etmək və heç kəsin bu xidmətlərdən kənarda qalmamasına nail olmaqdır. Gələcəkdə də bu istiqamətdə yeni layihələrin həyata keçirilməsi nəzərdə tutulur. Sənədlərim bitmişdi. Hasad xidmət Gürcüstana gəldi. Yəni sənədlərimizi çox rahat da həll elədik. Şəxsiyyət vəsiqəm üçün Asad xidmətə müraciət etdim. Çox əla oldu ki, yəni bu şəraiti yaratdılar bizim üçün. Şəxsiyyət vəsiqəmizi gəlib Gürcüstanda əldə edəcəyik. Şəxsiyyət vəsiqəsini dəyişdirdim. Çox razıyam, çox sağ olun. Vaxt bitmişdi, keçə bilmirdik. Siz gəldiniz, daha gözəl oldu.